Gelbimiz, qəlbimiz şeiri. Sən şəkil yox, nəfəsimsən, axan qansan varlığımda. Hansı rənglər seylənir, gör, üç rəngli bayrağımda. Yaşıl rəngim, yaşıl bahar, müsəlmanlıq timsalıdır. Göy rəngimdə türklük yaşar, millətimin amalıdır. Qırmızılıq simvoludur, sağdaşlığın, yüksəlişin. Vətənimə can verməli, mənim əzmim, mənim işim. Cavan palıd mən özüməm, kökü ərzim mərkəzində. Kökü burada, budaqları Xanarazın o üzündə. Səkkiz geşə ulduzumda, səkkiz zənnət qapısı var. Yalnız oğul qeyrəti ilə açılacaq bu qapılar. Qızıl sümbül soraq verir, xırman xırman bələkətdən. Ərzə bəhrə bar gedəcək bu müqəddəs məmləkətdən. Qabaran tunç köksümüzdür, qalxanımız, sipərimiz. Əvvəl axıl qıracağız, qart düşmənin belini biz. Alovlarda, çovğunlarda daim yaşa dolasıyıq. Od yurdunda od tükənsə, özümüz od olasıyıq. Yalnız qızıl alovlarla bəzəmədiyi gerbimizi, aləm üçün, bəşər üçün məşəl tutduq qəlbimizi. Dedik, bu yer kürəsində nə qan, nə bir məzar olsun. Məzarlara gül qoymayaq, cahan özü gülzar olsun. Xəlil Rıza, Ulu Türk.